Salam əziz izləyicilər. Bu günləri çox qəmli və kədərli sevgi hekayəsindən qarşınızdayım. Rəssam oğlu Etibar və həkim qızı Nigarın hekayəsini danışacağım sizə. Öncəliklə kanala abunə olun əziz dostlar. Videomuzu bəyənin, rəy bölməsində şəxsi fikirlərinizi yazın və videomuzu axıra kimi izləyin. Əziz izləyicilər, Etibar bəy və Nigar xanımın sevgi hekayəsi belə başlayır. İlk öncə 1855-ci ildə Etibar bəy Nigar xanıma aşıq olub və ölümünə sevib. 1857-ci ildə isə Nigar xanımı qaçıraraq bu yerə gətirib çıxardıbdır. Və budur, divarlarda yazılar. Etibar bəyin öz əl yazısıdır. 1857-dən 1869-cu ilə kimi burada yaşayıblar, əziz izləyicilər. Və əziz izləyicilər, indiki dövrümüzdə isə Etibar bəyin və Nigar xanımın burada yaşadıqları üçün bura divara keçmiş dövrdə yazılar yazıblar. İndiki dövrdə isə vətəndaşlarımız gəlib bura sevənlər, aşiq olanlar öz adlarının baş hərflərini, bütün adlarını yazırlar. Sı üstəgər bu, bərabərdir sonsuzdur. Bu üstəgərri. Onun sözü əziz izləyicilər, ə üstəgər bərabərdir sonsuzdur. 2024, ə üstəgər mı bərabərdir ürək. Ondan sonra əziz izləyicilər, burada əli, ondan sonra əziz dostlar, Svarşik Rasim, Nüsrət, Eşkin, Mirava, ondan sonra kameraman gəl. Həkim qızı, rəssam oğlu və Həkim qızı Nigarın və rəssam oğlu adı yaşasın əbədi, ona görə də yazıblar bizim vətəndaşlar. Tovuzlu balası, ən gözəl qürur verici yazıdır. Və əziz izləyicilər, ən vacib gözümə sataşan nə oldu? Şər qüvvələrin gənimi. Bunun mənası nədir? Rəy bölməsində fikirlərinizi yazın, əziz dostlar. Əziz izləyicilər, və artıq saat 12-dir, 1-ə işləyib 10 dəqiqə falan. Buyurun, baxın, kənara qapqaranlıq. Əziz dostlar, bunu da vurğulayım ki, biz burada araşdırma apardıq. Ona görə qaranlığa qaldıq, sizlərə görə. Bizə bildirdilər ki, Etibar bəy 1857-ci ildən 1869-cu ilə kimi Nərgiz xanımla burada qalıblar və ad günləri dəqiq olmadığına görə heç kəs bilmirlər və Etibar bəydən Nərgiz xanım burada yaşayıblar. Və 1869-cu ildə isə Nərgiz xanımın ailəsi və qardaşları gəlib buraya Etibar bəyi ölümünə döyərək xəstəxanalıq ediblər. Amma buna baxmayaraq, Etibar bəy Nərgiz xanımı ölümünə sevdiyi üçün heç xəstəxanaya belə getməyibdi və burada qalıbdır və canını burada tapşırıbdır. Əziz dostlar, videomuzu bəyənin, kanala abunə olun, öz şəxsi fikirlərinizi rəy bölməsində yazın. İrəlidəki videolarımızda Etibar bəyin qəbrini və məzarını sizlərə göstərəcəm. Sağ olun.